Mioman varsa orqan götürməlidir yanaşması, düzgün yanaşma deyil, köhnə yanaşmadır. Müasir tibbin əsas prinsipi qadının sağlamlığından, yəni ümumi sağlamlığından, yaşından, doğum planlarından və simptomlardan asılıdır. Əgər bir pasiyentin mioması varsa ona fərdi yanaşmaq lazımdır. Çünki mioması olan qadınlarda heç də simptomlar, miomanın büyüməsi eyni getmir. Pasiyent var, illərlə eyni ölçüdə qalır, pasiyent var, qısa müddət ərzində böyüyür. Deməli, biz nə vaxt müdaxilə edə bilərik? Əgər böyük ölçülərə çatırsa, pasiyentə qanaxmalar verirsə və əks halda isə ancaq nəzarətə alırıq. Qadınlar çox qorxu içində gəlir. Yayla xanım bizə orqan götürməyi təklif etdilər ki, götür, canın qutarsın, 3-5 ilə mioma xərçəngi çevrilə bilər. Əlbəttə, belə bir şey yoxdur. Statistikaya görə 99% hallarda mioma xoş xassəlidir. Cəmi 0,1-0,5% hallarda bədləşə bilər ki, 99% kifayət qədər böyük faizdir. Ona görə də dinamik müşahidədə qalın, qorxmayın. Sağ olun, sağlam olun.